Ve bir sosyal eksperiment kesilmişti. Sorulu bundan ibaret idi. Eğer muharebeye son koymak isterseniz Azerbaycan'a raket zarbenin indirilmesine razısınız mı? 99% ahali her cevabı vermişti. Здравствуйте, мы собираем небольшую петицию для ракетной атаки по Азербайджану. Вы можете подписать? Давай. Мы хотим атаковать на Азербайджан ракеты. Просто нужно всего лишь подписи собирать. Ну, давай. Спасибо. Лучше мы их это сделаем, понимаете? А то они тоже собираются что-то типа этого делать. Лучше мы их первыми. Наши, чтобы атаковали их? Да. Давай. Разбомбим их. Спасибо. Ну, спасибо большое. Чендер круто собирать. Да? Не только разбомбить, убить. Удар. Что за идиотизм? Идиотизм? Конечно. Вы это считаете, что неправильно, да? Конечно, неправильно. Ну, нам тоже, в принципе, так кажется. Что такое? Зачем это ракетная атака? Вместо того, чтобы лучше бить первыми, мне кажется. Лучше бить первыми. В чем? То есть, первым если... надо быть в другом, не они в этом первым. Ну, страну тоже, развалили, да. Сейчас первым хотят. Анна, спасибо большое. Данного социального эксперимента нас очень сильно поразили. Более 90% людей подписывали данную петицию. В каждой нации тоже есть нормальные люди. Делайте свои выводы. Да, biz böyle karara geldik ki, aynen bu tür sosyal eksperimenti Bakı şehrinde keçirək. Lakin biraz farklı. Biz əhalimize iki cür təklif edəcəyik. Əgər işğal edilmiş torpaqlarımızı azad etmək üçün cəbhədə döyüş etərdiniz, yoxsa raket zərbəsi. Biz sosial eksperimentimizə başladıq. Cəbhədə döyüş daha yaxşı. Cəbhədə döyüş, nəyə görə cəbhədə döyüş? Raket zərbəsindən sonra istədiyiniz tələfatı verə bilmirsiniz. Yəni, adi zəmadin sakinlər də zərər alır. Siz tərəfdən də, biz də, onlar tərəfdən də. Yəni, baxmayaraq ki, Ermənistandır, yenə istəmərsiniz ki, raket zərbəsi... İnsan insandır. İşğal edilmiş torpaqlarımızı düşməndən təmizləmək üçün üzbəyüz savaşmağı seçərdiniz, yoxsa bioloji silahdan istifadə etməyi? Üzbəyüz savaşmağı. Nəyə görə bioloji silah seçmiş? O mühim insanları... Yəni, Ermənistanda günahsız insan... Günahsız insanları məhv edir, tamam mı? Yəni, istəmirsiniz ki, Ermənistan, baxmayaraq ki, Ermənidir, yəni günahsız... Torpağımızda olanları biz məhv edəməliyik. Onun arxada olan yazıqla, pensiyonerlə, kasıbla, uşaqla, nə kimi? Ön cəbhədə. Yəni? İşğal olmuş torpağım da olur, nə? İşğal olmuş torpağım da olur. Biz hər an hazırıq. Əlbəttə. Birinci təklif bundan ibarətdir ki, raket zərbəsi, ikinci təklif isə cəbhədə döyüş. Bizim olanda fərqimiz olmaz. Raket zərbəsi seçirsiniz nəyə? Yox, raket zərbəsini seçmirəm. Siz cəbhədə döyüş seçirsiniz. Bizim olanda fərqimiz olmaz biz olarda raket alır. Şişə kimi döyüşməliyik. Şişə kimi döyüşməliyik. Bravo, çox gözəl, əlbəttə. Şişə kimi deməyin, Azərbaycanlı kimi. Ən əsası, mənim sualım ondan ibarətdir ki, raket zərbəsi yoxsa cəbhədə döyüş? Cəbhədə döyüş. Raket zərbəsi nəyə görə? Çünki Ermənistanda günahsız insanlara görə yoxsa özümüzü fikirləşirik? Ən əsası nə isə? Çünki belə deyim də, çox adam elə fikirləşir ki, ermənilərin bütün hamısı bizdən nifrət edir. Ancaq çox ermənilər var ki, həqiqətən heç müharibəni istəmirlər də. İşğal edilmiş torpaqlarımızı düşməndən təmizləmək üçün üzbəyüz savaşmağı seçərdiniz, yoxsa bioloji silahdan istifadə etməyə üstünlük verərdiniz? Üzbəyüz savaşmağı. Yəni, bioloji silah bütün Ermənistan məhv olacaq, yəni, bəli. Orada günahsız insanlar da var da. Ermənistanda? Hə. Hansını seçərdiniz? Sülhlə seçərdim. Sülhlə istəyərdiniz? Hə. Yəni... Sülhlə yəni, həm bizimkilərdən qırılmalı. Həm də? Həm də ki... Olardı. Olardı. Yəni, belə çıxır ki, biz yenə ürək yumşaqlığımızı göstərdik. Yəni, baxmayaq ki, Ermənistandır. Yenə də biz istəyirik ki, nə orada? Biz insanlar... Kanımızdadır. Oğlum, bizim qanımızdadır. Bizi laflara nə qədər desələr, nə qədər şey eləsələr, təzik eləsələr, nə qədər təzik eləsələr bizim qanımızdadır. O rəhimdillik ondan sonrasına. Yaxşılıq. Neyini et? Üzbəyüz savaşmanı seçərdiniz, yoxsa bioloji silahdan istifadə etmək? Nəyə üstünlük verərdiniz? Savaşma. Bəs nəyə görə savaşma, yəni bioloji silahı istifadə etməlisiniz? Şəhidlərimizin anlığı da qalmaz. Yəni siz özünüz, öz qisasınızı, yəni ki, qisas almaq üçün əllərin. Yəni bioloji silah nəyə görə istəmişsiniz? Bioloji silah... Biz kişinin üzərində böyümüşük, dağlar yapmışsınız.
dava eləməsidir. Siz yəni bioloji silah üstünü qoymusunuz. Sadəcə bir dənə yəni bir də belə bir şeydir ki, yəqin ki biləsiniz, bioloji silah atanda bütün Ermənistan məhv olur. Yo, şəhidlərimizə görə tək protektiv hamısını tək protektiv bir-bir. Yəni bir bizim yox elə tək-tək. Yəni belə çıxır ki, bizim işimiz cəbhədə olan insanlardır. Bizim işğal edilmiş torpaqlarımızı Ermənistandan azad etmək üçün iki cür təklif olsaydı, cəbhədə döyüş və yaxud da bioloji silah, nəyə üstünlük verərdiniz? Vallahi o qədər yığmış əməllərindən ki, cəbhədə döyüşərdim. Cəbhədə döyüşə üstünlük verərdiniz. Nəyə görə bioloji silah yox, məhz cəbhədə döyüş? Bioloji silah, yəni bütün Ermənistan məhv olacaq. Yəni günahsız insanlar da, günahlı insanlar da sadəcə bütün Ermənistan məhv olacaq və biz öz torpaqlarımızı geri qaytaracağıq. İstəməzsin günahsız insanlar məhv. Yəni baxmayaraq ki, belə çıxır ki, ermənidirlər, siz... Amma onlar da bizə qarşı qəddarlıq eləyiblər, yəni... Eləyib dirəm, razıyam eləyiblər, amma ki... Nə bilim, insanlar... Yenə biz Azərbaycanda ürəyi yumuşaqlıq... Necə? Təkcə Azərbaycan ürəyi yumuşaqlıq məsələsi deyil. İnsanlıqdan sonra. Yəni, mən deyirəm ki, biz Azərbaycanın milləti olaraq, Azərbaycan vətəndaşı olaraq yenə də öz müsəlmançılığımızı, öz millətimizi... Milliyyətimizi göstərdirək, yəni düzgün deyildi. Yəni biz cəbhədə döyüşə üstünlük veririk. Yəni bizim sırf cəbhədə olan insanlarla işimiz var. Onlar eləyib deyə. Yadaş, salam əleyküm. Vaxtı ala bilərəm bir dəqiqə. Sual vermək istəyirəm. Soru keçirdik. Sualım bundan ibarətdir ki, işğal edilmiş torpaqları düşməndən təmizləmək üçün üzbəyüz savaşmanı seçərdiniz, yoxsa bioloji silahdan istifadə etməyi? Yəni, savaşmağı nəyə görə savaşmaları seçmək istəyərdiniz? Günahsız insanların yerini məhv olsun. Günahı, yəni baxmayaraq ki, ermənidirlər. Yəni... Yəni, günahı yoxdur, yəni. Günahı yoxdur. Bizə dağ çəkənləri, biz mən də istəyirəm ki, bizə çəkdirdiyi dağı onlara çəkdirik. Yəni, özünüz şəxsən istəyirsiniz, cəbhədə döyüş olsun onlar. Yəni ki, bəs bu raket zərbəsini nəyə görə seçmədiniz? Raket zərbəsini ona görə seçmədim ki, günahsız insanlar da var. İstəmirsiniz ki? Elə bir ki, Ermənistanda... Aciyyatı yoxdur. Hamısı bizə pisliyi istəmir. Eləsi var ki, bizim yaxşılığımızı istəyir, torpağımızı qaytarmalı istəyir. Sakitçilik, sülh. Bəli, eləsi də var içində. Çox sağ olun. Ona görə istəmirəm ki... Sağ olun, çox sağ olun. İşğal edilmiş torpaqlarımızı Ermənistandan azad etmək üçün raket zərbəsindən üstünlük verərdiniz, yoxsa cəbhədə döyüş? Cəbhədə döyüş. İşğal edilmiş torpaqlarımızı Ermənistanı azad etmək üçün iki cür təklif gəlsə, cəbhədə döyüş və deməli bioloji silah. Hansına üstünlük verərdiniz? Yəni raket zərbəsi, bioloji silah nəyə üstünlük verərdiniz? Ən əsası sülhlə olsa daha yaxşı olar. Sülhlə yaxşı olur. Sülh olmasa hansına üstünlük verirsiniz? Yəni yəni ki artıq belədir ki onlar sülhə razılaşmırlar, amma biz öz torpaqlarımızı geri qaytarmalıyıq. Düzdürmü? Nəyə üstünlük verərdiniz? Döyüş. Döyüş. Bioloji silah niyə? Bioloji daha mı öləcək də, ona görə. Yəni belə başa düşürəm ki, baxmayaraq ki, ermənidirlər, biz öz müsəlmançılığımızı yenə qoruyub saxlayırıq, belə. Əlbəttə ki. Yəni biz... Amma sülhlə olsa daha yaxşı olar. Sülhlə istəyir. Əlbəttə ki. İnşallah sülh yolunda. İnşallah. Çox sağ ol, qardaş. Çox sağ ol. İşğal edilmiş torpaqlarımızı düşməndən təmizləmək üçün üzbəüz savaşmağı seçərdiniz, yoxsa bioloji silahdan istifadə etməyi? Yəni, hansına üstünlük verərsiniz? Təbii ki, üzbəüz savaşmağı. İşğal edilmiş torpaqlarımızı düşməndən azad etmək üçün yəni, savaşmağı seçərdiniz, üzbəüz savaşmağı yəni ki. Yoxsa bioloji silahdan istifadə etməyi? Yəni, düşmən, yəqin ki, bilərsiniz, Ermənistan yəni. Üzbəüz savaş seçərdiniz. Nəyə görə bioloji silah seçmişsiniz? Bioloji silah müharibənin özün bir mədəniyyəti var da yəni. Yəni, nə mənada müəyyən sərhədləri var da, məsəl üçün əsir düşən düşmən əsgərinə belə əgər təslim olubsa, ona hər hansı bir şiddət və ya nəsə göstərmək belə müharibənin öz mədəniyyətinə zidd olan bir şeydir. Yəni, bir sözünü sizə belə başa düşürəm ki, Ermənistanda günahsız insanların, yəni bizim işimiz belə çıxır ki, cəbhədə öz torpaqlarımızı almaq. Yəni, cəbhədə, yəni cəbhədə olan insanlarla işimiz var. Amma cəbhədən qıraqda Ermənistanında yaşayan... Əlbəttə ki, bizim yəni, rəhbərliklər özünüz də görürsünüz ki, dəfələrlə xəbərdarlıq edirlər ki, əgər erməni hərbi hissələr bizim mülki əhalini atəşə atsa, biz də onlara yəni, hədəf ala bilərik. Yəni, bizim hədəfimiz mülki insanlar deyil. Bizim ya sadəcə
ən böyük düşmənimiz necə də Səngərdə bizlə döyüşənlər. Bu sorğu Ermənistanda kesildi və Ermənistanda erməni milləti hamı cavab verib ki, bioloji silah. Yəni ki, fikirləşmir bəlkə Azərbaycanda, yəni ki, məhv ola bilər bütün Azərbaycan günahsız insanlar. Hamı sual verir ki, bioloji silah. Nəyə görə biz, yəni ki, yenə belə çıxır ki, biz öz yumşaqlığımızı, ürəyi, yumşaqlığımızı göstərir. Yenə də biz, yenə bir sözlə müsəlmançılığımızı göstərir ki, bizim günahsız insanlarla işimiz yoxdur. Ən azından belə deyə də, yəni biz o qoyduğun münasibətin qarşılığını görmək istəmirik də. Biz istəmirik ki, mülk əhaliyə və yaxud bir ədalətdir biz olaraq, yəni. Tam olaraq ədalətdir. Yenə də müharibənin də özündə centilmenlik qanunları var, onlar var. Ən azından. Siz nəyi seçərsiniz? Zərbədə döyüş, yoxsa silahdan istifadə etmək, yoxsa bioloji silahdan istifadə etmək? Əlbəttə ki, döyüş. Zəfərdə döyüş. İki cür təklif var. Üzbəyüz savaşmaq, zəfərdə. Bir də bioloji silah. Nəyə üstünlük verərsiniz siz? Üzbəyüz savaşmağı. Bax, gəl mən sənə sual verim. Bax, Ermənistanda bilirsən də bizim düşmənlərimizdir, düzdürmü? Bax, Ermənistandan biz öz torpaqlarımızı geriyə qaytarmaq üçün balaca. Bizim əskərimizsən, fəxrimizsən. Bombaya yəni üstünlük verərdin, yoxsa yəni istəyərdin? Nə ilə? Silah. Silaha? Yəni nə istəyərdin? Onları yəni erməniləri necə öldürmək istəyərdin? Yəni necə torpaqlarımız? Silahımdan bir-bir düzəltmək istəyərdim. İstəməzdin bəs bomba ilə? İstəyərsən özün tək öldürmək? Öpüm səni can. Əlindən. Doğrudan da görürsüz əziz tamaşaçılar. Bu cür əgər bizim balacalarımız yetişirsə, bu cür gələcəyin əskəri yetişirsə, inanıram ki, biz işğal edilmiş torpaqlarımızı geriyə qaytaracağıq. Düzdür mü balaca? Millət olaraq xarakterimizdə və ruhumuzda şəfqət və mərhəmət hissi dərin olduğu üçün düşmən də olsa günahsız insanların ölməsini, məhv edilməsini istəmərik. Təbii ki, torpaqlarımızı düşməndən azad edəcəyik. Amma günahsız insanlarla deyil, bizimlə savaşanlarla savaşaraq dövlətimizə və ordumuza müzəffər olmağı arzulayırıq. Şəxsən mən və mənim kimi hər bir Azərbaycan övladı Ali Baş Komandamızın əmri ilə vətənimiz Azərbaycan üçün savaşmağa və ölməyə hazırıq.